Bugünlərdə dənizdə batma xəbərləri artıb. Daha bir acı xəbər Şabrandan gəlib. Bu dəfə 13 yaşlı məktəbli suda boğulub. Hadisə Şabran rayonunun Çayqaraqaşlı kəndi ərazisində qeyd alınıb. Rəbədəlik kənd sakini Əlzaman Dəmirov 2 az yaşlı övladı ilə dənizə çimməyə gəlib. Bundan sonra isə onun övladlarından 13 yaşlı Elmir Dəmirov və 14 yaşlı Samir Dəmirov dənizdə boğulma təhlükəsi ilə üzləşib. Bunu görən ata köməyə yetişsə də övladlardan yalnız birini xilas edə bilib. Dənizdə batan Elmir Dəmirovun meyiti axtarışlardan sonra aşkarlanaraq ailəsinə verilib. Çiməndə ofislər yanında olan insanları xilas edib. Ümumiyyətlə o uşaqlar ikisi bir-birini görmədilər bəs. Bu görür budur, bu qardaşı budur, gəldi deyib, bu da yanında olub, görür. Görüb qardaşı batıb, istəyib kömək edəmək istəyib, eləyə bilmək. Qeyd edək ki, Dəmirovlar ailəsi əslən Pirədəbil kəndindən olsalar da, onlar Şabran şəhərində kirayə yaşayırlar. Günəş Şahmalı qızı, Emin Vaqifoğlu, Space Xəbər, Şabran.